Milli Məclis Ümid Yatağının və Babək Perspektiv Strukturunun daxil olduğu dəniz blokunun kəşfiyyatı və işlənməsi haqqında Sokar Ümid Oil & Gaz Ltd ilə Ümid Babək Exploration and Production şirkəti arasında imzalanmış sazişi təsdiq edib. Yataqların işlənməsində podratçı qismində Ümid Babək Exploration and Production şirkəti çıxış edir. Müqavilə 30 illikdir, amma daha 5 il uzadıla bilər. Milli Məclisin vitse-spikeri, Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri Vali Hələskərov deyib ki, bu yataqlar sırf daxili istehlak üçün nəzərdə tutulur. Bunun üçün də onların istismarı Sokarın öz gücü hesabına həyata keçiriləcək. Artıq Ümid yatağında müəyyən həcmdə hasilat da olub. İlkin hesablamalara görə, Ümid yatağında 200 milyard kubometr təbii qaz və 40 milyon ton kondensat ehtiyatı var. Ümid yatağı üzrə hasilat 2012-ci ildən etibarən həyata keçirilir və 1 mart 2017-ci il tarixinə bu yataqdan 210 min ton kondensat, 1 milyard 314 milyon kubometr təbii qaz hasil olunmuşdur.